Maral xanım, deyilənə görə Azərbaycanda növbədənkənar parlament seçkiləri olacaq və dünya praktikasında belə bir şey var ki, mədəniyyət insanları həmişə müəyyən zamandan sonra parlament seçkilərində iştirak edir və millət vəkili olur. Sizin belə bir planlarınız varmı? Bilirsiniz, hər bir kəsin hüququdur, yəni milləti təmsil eləmək. Yəni, milləti elə bir adam təmsil eləməlidir ki, yəni, böyük dünya təfəkkürünə malik olmalıdır o insan ki, bu insanları yəni idarə eləyə bilsin, onlara həqiqətən də vəkillik eləyə bilsin ki, millətin vəkil olsun. Mən düzdür, mən nazirlikdə də işləmişəm. Siz bəyək mənə sual verdiniz, siz nazirlikdə işləmişsiniz, nəyə görə siz millət vəkili olmaq istəmirsiniz? Valla, indi o qədər istəyənlər var ki, millət vəkili olmaq, yəni bugünkü gündə mən istəmərəm, yəni. Mən görürəm ki, qalmaqallar çoxdur, insanlar hamısı can atır ki, millət vəkili olsun. Mən millət vəkili olmaq istəmirəm, amma olmasam da. Yəni, mən bütün insanları dəstəkləyirəm, sevirəm. Mən istəyərəm ki, insanlarımız gözəl yaşasın, yüksək səviyyədə yaşasın. Biz Avropa səviyyəsində yaşaya bilək. Yəni, ondan artıq yaşamasaq da, amma istəyərəm ki, Azərbaycan ondan artıq da yaşasın. Yəni, bu Azərbaycan dünya nümunə olsun. Bunun üçün nə eləmək lazımdır? Bunun üçün mənlə gəlir ki, güclü insan kapitalı. Lazımdır ki, hər bir şeydə insan kapitalı yaransın ki, istehsalat çox olsun. İstehsal çox olsun ki, insanlar yəni çox işləsinlər, yəni gəliri çox əldə eləsinlər. Nə qədər iş çox olursa da, iş sahələri, həmən ölkələr görürsən ki, çox gözəl yaşayırlar. Məsəl üçün, görürsünüz ki, məsəl üçün, çündə neçə milyarddır? 1 milyarddan artıq. 2 milyarda yaxın mən səhv eləmirəmsə, əhali var. Amma görsən, onlarda nə qədər istehsalat var. İstehsal elədiklər, məhsullar da heç nədir. Adına razın, yəni bir dəfəlik məhsullardır. Amma bizdə görsən ki, istehsalat mən dünya istehsalatlarına baxanda, görürəm ki, bizdə istehsalat azdır. Sizcə səbəb nədir ki, o qədər neft pulları ölkəyə gəlir, amma qeyri-neft sektoru inkişaf etmir? Vallahi, indi bilmirəm, səbəb nədir? Mən o sahənin mütəxəssisi deyiləm, yəni o sahəni araşdırmıram ki, görüm, səbəb nədir ki, bu insanlar, yəni, nəsə bu istehsalat azdır, nəyə görədir? Onu mən araşdırmıram, ona görə mən biraz o suala cavabı çətinlik çəkərəm verməkdə. Amma hər bir kəs özlüyündə, öz aləmində. Onu deyir, fikirləşir, bilir ki, deyir, yəqin ki, maniyyələr bulardır. Bloger Mehman Hüseynov İlham Əliyevə müraciət etdi və onun cinayət işinə xitam verildi. O, belə deyək, İlham Əliyev dəstək göstərdi də bir növ. Sizin bu məsələyə münasibətiniz necədir? Valla, mən heç o işlə nə maraqlanmadım, sözün düzü maraqlanmamışdım. Nə də bilmirəm, nədir, nəyin nəticidir, nəyə görə bu yoldaşı tutublar, nə söhbət gedir. Nəsə belə, hardansa görürdüm internet vasitəsindən. Amma sözünüzü elə maraqlanmadım. Yəni, hər bir kəs bu ölkədə yaşayan, hər bir insan bu ölkənin vətəndaşıdır. Hər bir vətəndaş bizim üçün əzizdir, hörmətlidir. Yəni, fərqi yoxdur kim olur olsun. Nə ilə məşğuldursa da, o da bizim vətəndaşdır. Ona, yəni, xarici vətəndaş kimi baxmaq olmaz.